vaxtınız xeyir, əziz dostlar, xanımlar, cənablar. Bax, bu studiyada qoyulan bu ərzaqlar eyni zamanda bizim auditoriyada uşaqlar bunu deməyə əsas verir ki, biz bugün uşaqlar və qidalanma məsələsindən danışacağıq. Və ən əsasında valideynlərin daha çox xoşuna gələn, belə deyək də, kök uşaqlar görək onların gələcəyi üçün hansı təhlükələr var, bu barədə danışacağıq. Diqqətiniz bizdə olsun. Və əziz valideynlər, özünü göstərəcək problemlərdən danışacaq. Ən əsasında, valideynlər diqqətli olsun. Uşaq nə yeməlidir? Uşağa nə yedizdirilməlidir? Nə vaxtdan uşağın qidasına diqqət edilməlidir və necə edilməlidir? Və eyni zamanda da uşaqda hansısa bir orqanizmdə qidaya bağlı problem varsa, bunu necə aradan qaldırmaq olar? Bizim çox dəyərli mütəxəssisimizi dəvət edəcəyik studiya. Sevinç Həsənzadə, buyursun bura. Dietoloq Sevinç Həsənzadə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. 2016-cı ildən dietoloq kimi ixtisaslaşıb, aparıcı tibb müəssisələrində çalışıb, bir müddət Türkiyənin qabaqcıl xəstəxanalarından birində fəaliyyət göstərib, ilin həkimi mükafatına layiq görülüb, hazırda Grand Hospitalda çalışır. Doktor, salam, xoş gəldiniz. Xoş gəldiniz, doktor. Hər vaxtınız xeyir olsun. Bizim iş yoldaşımız var, onun qardaşının oğlu var. Deməli, o uşaq gələn kimi bizim iş yerinə, həm belə yeməlidir, sadəcə olaraq yaşı yeməlidir öyrdə. Yəni, yaşından keçib yeməli yaşından, amma yenə də belə, yaşayan belə sirsvətini belə oynatmaq, belə sıxmaq olur da, yəni. Bax, adətən kənardan belə uşaq hər kəsin gözünə xoş gəlir. İndi biz danışacaq ki, əslində, sağlam uşaq necə olmalıdır? O sağlamdır mı? Oblan hamısını sizə müzakirə edəcəkdiniz. Sözsüz ki. Və yeri gəlmişkən də bir məlumat da səsləndirək Sevinç xanımla bağlı. Onu da bəli, Sevinç xanımın əslində, belə deyək, fürsətdən istifadə edib qəbulunda olmaq istəyən tamaşaçılarımız üçün vurğulayaq ki, martın 15-dən 31-nə qədər uşaqlarda 16 yaşa dək, bunu da nəzərdə saxlayın. Doktorun qəbulu ödənişsiz olacaq, böyükləri isə 50% endirim olacaq. Əgər övladınız köklükdən əziyyət çəkirsə, ya da özünüzdə artıq çəki problemləri varsa və bu sizin sağlamlığınızda özünü artıq biruzə verməyə başlayıbsa, doktora birbaşa müraciət etmək imkanınız var. Və bu arada bir məlumat da çatdırım, sonra doktorumuzla müzakirəmizə başlayaq. Heydər Əliyev Sarayında Bayramlar Gözəli Novruz Bayramı adında bir şənlik təşkil olunacaq, bir möhtəşəm bayram konserti olacaq. Burada iştirak etmək istəyən tamaşaçılarımız üçün vurğulayaq ki, biletlər 6-25 manat arası təşkil edəcək və günorta saat 1-də olacaq. Ancaq bizim sualımızı siz cavablandırsanız, biz onu sizə, belə deyək, 2 nəfərlik dəvətnamə olaraq verə bilərik və siz də gedib iştirak edə bilərsiniz. Və bizim bugün sualımız ondan ibarətdir ki, Novruz bayramı neçənci ildə UNESCO-nun qeyri-maddi mənəvi irs siyasına daxil olunub? Bax, bu sualımızı neçənci ildə bunu bizə deyin, biz sizə 2 nəfərlik dəvətnamə verək. Qaldı ki, doktorumuzla müzakirəmizə canlı efirimizin nömrəsi ilə indidən etibarən aktivdir. Suallarınızı eşitməyə hazırıq. Həkim deyicə, çağırmışsınız, bir imkan verin, bir salam salam edeyim. Gəliblər, Novruz belə gəldi, belə yet. Hələ Novruz gəlməyib, bir iki yet var. Buyurun, xoş gördük hamınızı. Həqiqətən sizləri bir daha görmək mənim üçün xoşdur. Keçən verilişimizə çox böyük bir abu hava ilə getdim ki, bir daha verilişinizə gəlmək istədim. Həqiqətən təşəkkürlərimi bildirirəm. Biz təşəkkür edirik. Çox sevdiyim bir verilişlərdən biridir. Bugünkü gündə sözsüz ki, danışacaq. O, hər yerin qəşək gəlir, verilişlərdən biridir. Deyin, verilişdir də, verilişlərdən biridir. Ən gözəl verilişdir. Oradan qəşək gəlir. Hə, bəs belə getdim, belə gəldim. Verilişlərdən biridir. Belə də, baxıram da, indi o biz verilişlərə baxıram sizdə. Tamamilə doğrudur. Həqiqətən xoşdur. Üzə düşdü. Həqiqətən xoşdur sizləri görmək. Gəlin, əsas məsələyi keçək. Səhnəmizdə deməli, uşaqlar da həmçinə eləşir. Onları gördüm, sevindim. Tam bizim mövzuya uyğun. Özə realda gördüyüm artıq çəkili uşaqlar da var. Bəli, biraz onları da birazdan soru-suala çəkəcəm. Real olsun ki, hər bir valideyn görsün. Baxın, normalda burada 5, 4, 9 nəfər uşaq əyləşibdir. Amma içindən ən azından 3-4 nəfər artıq çəkidən əziyyət çəkir. Artıq siz onlara baxanda artıq çəkimi görürsünüz? Yəni, var, bəli. Məsəl üçün, ilk əyləşən xanımda var, bu xanımda da var.
Bir de bu uşağımızda da var biraz. Ama yenilerimiz için daha çok veganları normaldir. Ama yine de uşaqlarımız hamısı vitaminlerle zengin, tərəvəzlerle bol zengin, meyvelerle zengin rasyonlarını həmişə tutmalıdırlar. Bunun için de valideynler yaxın eləşsinler ekran başına ve bir çox bir ana kimi, özüm de bir ana kimi, sözsüz ki mənim de uşağımda da en küçük yolunda çeki artıqlığı var idi ve onu deyim ki size öz isteğinden bağlı olan bir şeylerdir. Yani ben bugün diyetoloğum diye ben ona nese köməkli yeleyim, öz elimden gelen tibbi formada mesela çünkü köməkliyimi eləyə bilərəm. Ama uşağın içinden de gelen bir arzu istey olmalıdır. O ki qaldı. Özürsüm, yani bunu adeten büyükler problem edirlər. Yani bunu uşaqlarda da artık problem kimi görmək lazımdır deyirsiniz. Elbette ki bunu uşaqlar özleri əziyyət çəkirlər daxilən, ama bunu size söyleyə bilməzlər. Sadece içlərində çəkirlər bunu məktəb mesela çünkü şagirdlər arasında, sinif yoldaşlar arasında. Ama deyə bilmək. Özürsüm, kısa bir reklama çıxaq, sonra daha etraflı danışaq. Olar mı? Olar. Kısa reklamlar. Artıq çəki problemi xüsusilə də uşaqlarda. Bundan danışırıq. Xahiş edirəm, artıq çəki deyib mənə baxmayın sonra. Əslində böyüklərimiz də müraciət edə bilərlər ekranda, yəni zəng eləyə bilərlər studiyamıza. Suallarını cavablandıracağım sözsüz ki. Məhəllə bu gün başlayırıq uşaqlar. Əsas mövzumuz uşaqlardan başlayırıq. Uşaq niyə kökəlir? Artıq çəki nə olacaq? Burada bir çox problemlər var, amma ilk götürək uşaqlar, məsəl üçün, dünya üzrə ümumiyyətcə bilirik ki, artıq nəinki böyüklərdə, hətta diqqətlə yetirsək, uşaqlarda belə hətta bir virus kimi artıq yayılıb bu piylənmə. Bəli, mən öz analığımdan, öz uşağımdan bir misal çəkmək istədim, reklamlar getdi. Yəni demək istəyirəm ki, ilk öncə onların şəxsən özləri içində bir arzu, onu dərk etməkləri yəni ilk öncə vacibdir. Bunun üçün də özləri təhlükdə yox, biz onlara dəstək olmalıyıq. Sözsüz ki, dəstək olmalıdır ki, bunu yəni anlasınlar ki, nə dərəcədə ziyanlıdır, piyləmə, bir xəstəlikdir, bəli, tamamilə doğrudur. Normalda, məsəl üçün, gəlin slaytlarla baxaq. Növbəti şəkli zəhmət olmasa verin. Məsələn, bu şəkil çox pozitivdir, təmiz qidalanma və hər şeyin ideal olduğu. Çox pozitiv bir şəkildir. Ana südü, yəni ilk 6 ayına qədər ümumiyyətcə çalışmaq lazımdır ki, ana südü ilə uşaqlarımız qidalansın. Sözsüz ki, burada ana südünün tərkibində immunoglobulin var, mikroelementlər var, vitaminlər var. Yəni bunlarla zəngindir və çalışmalıyıq ki, uşaqlarımız ilk qidalansın. Sözsüz ki, ana bətnindən yəni artıq qidalanırlar və yəni Allah'ta olan belə bir gözəl bir nemətdir ki, ana südü ilə də 6 ayına kimi qidalanırlar. Burada da bir çox vitaminlərlə zəngin. Yəni ilk olaraq belə deyək, süni qidalardan qaçınmağımız. Sözsüz ki, amma yenə də sonradan lazım gəlir. Məcburiyyət qarşısında var bəzi. Yəni uşağı 6 ay ərzində əgər anasının südü varsa, ona başqa heç nə lazım deyil. Bəli, tamamilə doğrudur. Növbəti slaytlarımızda çox pozitiv şəkillər seçmişik. Baxın, südlə uşaqla bir çox ailələrdə kimləri soru-suala keçirsə, doğrudan da uşaqlara demək olar ki, süd, ağartı məhsulları az verilir. Amma bunun belə deyək də, bir çox uşaqlarımızda isə əksinə, süd, ağartı məhsullarını sevənlər də var. Bəli. Amma baxın, hər bir şeyin öz norması var. Çox pozitiv şəkillərdə, həqiqətən də baxanda ruhən uşaqlar bizim sevincimizdir, gələcəyimizdir. Çalışaq ki, onlara tərəvəzli meyvələrdən, bunlardan daha çox üstünlük təşkil eləməlidir onların. Qəlyan altıları mütləq olmalıdır, uşaqlar ac qalmamalıdır. Bir çox valideynlər ümumiyyətcə öz analıq borclarını, öz atalıq borclarını sanki düşünürlər ki, uşaqlar ac qaldı, məsəl üçün onları yedizdirməklə öz valideynlik borclarını sanki yetirmiş kimi olurlar. Əksində normada yəni ki, bu belə deyil, çalışmaq lazımdır ki, hər bir belə deyil, rason, porsiyon, bunlar hamısı çox vacibdir və saatlar, rejimlər çox vacibdir. Sözsüz ki, uşaqlarımız hamısı, belə deyək, məktəbə gedirlər, məktəb zamanı, məsəl üçün, onlar orada karbohidratla zəngin olan yiyəcəklər alırlar, yeyirlər. Bunlara valideynlər də nəzarət eləmək və öncədən başa salmaq lazımdır. Uşaqların ən çox maraqlı bu yönədir. Sözsüz ki, bildiyimiz makarondur. Bəli. Burada, məsəl üçün, var sizdə də burada zəhmət olması göstərədi. Sırasında olanlardır mı bunlar? Tamamilə doğrudur. Baxın, yəni çox tez hazırlanan makaron
Yəni bunun cürbəcür formaları var. Uşaqların da sevimlisidir demək olar. Ən sevimlisidir, bəli. Və uşaqlar demək olar ki, qreçkanı da, məsəl üçün, qarabaşağı da, məsəl üçün, sevənlər var, sevməyənlər də var. Onun yanında bir dənəsi də olmalıdır. Biz onu niyəsə qoymamışıq? Kartof uşaqlarda, uşağın və kartofu. Yəni bunları kartofun qızartmasıdır. Bunlar hamısı, yəni fast foodlardır. Bunlardan uzaq olmaq lazım. Biz bilirik ki, məsəl üçün, ilk öncə uşaqlarda sözsüz ki, onların ilk uşaqlıq dövründən belə valideynlər çalışır ki, həmişə nə iləsə ödülləndirsinlər. Yedizdirsinlər, ödülləndirsinlər və deyir ki, bunu eləsən sənə bir konfet verəcəm və yaxud səni fast food yeməyinə aparacam belə, ad çəkmirəm hansı Bəli. Şirkətlərdir. Bunları yəni elədiklə uşaqlar həvəslənirlər. Gəlin belə eləməyək, başqa bir şeylərinə, məsəl üçün, başlarını qatmağa çalışaq. Həvəslənmək üçün də heç bundan Tam istifadə edəyək. Tam başqa bir şey. Yəni, həqiqətən də uşaqlar niyə sonradan kökəlirlər, niyə sonradan piylənirlər? Çünki hər bir şey uşaqlıq dövründən irəli gəlir. Öncədə necə olmuşsa, elə də davam edir, sonra da valideyn deyir ki, amanda uşağım kökəlibdir, nə edeyim? Sözsüz ki, bu anda nə etmək lazımdır? İlk öncə, ümumiyyətcə, professional dietoloqlara müraciət eləmək lazımdır. Dietoloqlarımız sözsüz ki, endokrinoloqlarla bir yerdə işləyir. Endokrinoloqlar uşaqlarda, deməli, həm ola bilər ki, şəkərli diabet meyilliyi ola bilər, şəkərli diabet xəstələrimiz də ola bilər. Burada sözsüz ki... Nə bədənin nəyə ehtiyacı var, nə artırdı, nə çatışmır, bunlara hamısını eləmək lazımdır. Sözsüz ki, böyrə istiqəs problemləri var, bunları aradan qaldırmaq lazımdır və yeni yetkinlik çatışmamazlıqları var. Bunları da, məsəl üçün, müalicəsini götürmək lazımdır. Yəni, uşaqlar tam olaraq tam nəzarət altında olmalıdır. Mən özür istəyirəm, baxın... Bir uşağa valideyn necə qurmalıdır onu yeməyə? Məsələn, bu doğrudurmu ki, uşaq əgər yemək istəyirsə ona yemək verin, istəmirsə verməyin? Yəni, bizdə adətən belə qəbul olunmur. Hərdən bizdə olur ki, valideyn belə qaşıqla qaçır uşağın dalınca. Yəni, axırıncı qaşığı da ye, bunu da ye, Yox, bunu da ye. Yox, düzgün deyil. Tam, belə bir də görürsünüz ki, yatdığı yer deyilər ki, uşaq da yatıb da acdı, oyadın, yesin. Yəni, hər bir, niyə elə olmalıdır? Hər birinin bir sahadı var, bir vaxtı var. Səhər normada, səhər məsəl üçün məktəbə gedən uşaqların öz vaxtı var, zamanı var, səhər yeməyi mütləq olmalıdır. Bəli. Həm böyüklərdə, həm kiçiklərdə. Sözsüz ki, çantalarına bir meyvə mütləq qoyulmalıdır. Bu qəlyan altımız sayılır. Və deməli, günorta yeməyinə, günorta saatında evinə çatan uşaqlar ev xörəyini yesələr, yəni o zamana kimi səbr etsələr qəlyan altıdan sonra yaxşı olardı və məktəbdə olan o əlavə qidalar, məsəl üçün, bizə uşaqlarımıza çox ziyanlıdır və bu piyləməyə doğru gedir. Mən üzr istəyirəm. Qarşısını almaq olmur sonradan. Mən uşaqlardan belə soruşmaq istəyirəm. Deyək ki, məktəb vaxtı acmısınız. Çantada, sumkada, çantada bir dənə alma var, qəşəng belə böyük alma var. Bir dənə də var, çox belə o boyda bir kalbasa çörək var. Hansını yiyərsiniz, düzünü deyin. Alma yiyənlər əlini qaldırsın. Kalbasa çörək yiyənlər əlini qaldırsın. Yəni, izahı budur. İzahı budur, həqiqətən də. Bir də səhərləri yemək yiyirsiniz mi məktəbə gedəndə? Gəlin soruşaq, məsəl üçün. Yemək yiyirsiniz mi? Bu xanım da biraz artıq çəkir, zəhmət olmasa. Zəhmət olmasa. Səhər yeməyin qızım var mı? Nə yiyirsən səhər yeməyinə? Adətən səhər yeyirəm və heç də yeməyə vaxtım olmur. Mikrofonu aç, Mikrofonu zəhmət olmaz. Məhz bunu soruşurdum ki, səhərlər sən çatdırırsan mı məktəbə gedəndə? Səhər yeməyin olur mu sənin gün ərzində? Səhər yemirsən, məktəbə gedə bilmirsən. Yemədən məktəbə gedirsən, belə başa düşdüm. Əksəriyyəti demək olar, elə olur, yemək yeməmiş gedirsən. Neçənci sinifdəsən? 7. 7-ci sinifdəsən. Axşam saat neçədə yatırsan? Saat nədəsən? 9-da. 9-da yatırsan. Yəni, normaldır. Əslində, yuxusunu normal yatır. Bəlkə də indi uşaqlar ola bilər ki, yəni... Mən gözlürdüm, saat 12-1 deyər ki, səhər yuxudan duranlar. Mən elə düşünürdüm ki, elə deyəcək. Yəni... Nəsə demək istədiyin var idi? Adətən dərslərimiz çox olur və 9-da, 10-da, 11-də saat bəlli olmur yatdıqda. Qiymətlər ortadır, eləmi? Sözsüz ki, həmişə saat 9-da yatmır. Yəni, bu haradasa yuxu çatışmamazlığı da var. Və gec durduğuna görə çatdırmadığı üçün uşağın səhər yeməyi yoxdur. Olmadığı bu da bir problemdir. Sözsüz ki, qanda şəkərin miqdarı yəni düşmüş olur, insulin aşağı düşmüş olur və istər-istəməz haradasa 11 radələrində böyüklər kimi edir uşaqla fərqi yoxdur.
falan, yani acılıq bir şeyler baş verir ki, uşaq dözə bilmir acılığı və hansısa bir tənəffüsdə qaçır bir, məsəl üçün, karbohidratlı qidadan götürür bulkalarımızdır, başqa bir məhsullardır, məsəl üçün, bunlardan istifadə edir və evə gələndə də artıq yenə də acmış olur və əlavə aşırı yemiş olur, artıqlaması ilə yemiş olur, bu da artıq çəkiyə və piyləməyə gətirib çıxardır. Mən, yəni, valideynlər buna mütləq diqqətlə yetişsin, məsələn, xanım bir də bu qızımızda da var. Götürsəniz olsun mikrofonu. Qızım, sənin səhər yeməyin var mı? Nə yiyirsən səhər yeməyin adətən? Yağ, pendir. Sadəcə yağ, pendir. Yəni, desəydim, yağ, pendir olmaz, olar. Sözsüz ki, orada nə qədər kalori olacaq? Yəni, ən azından 200 kalori ola bilər yesin. Amma sonradan gün ərzində onun orqanizminə uyğun, məsəl üçün, kalori miqdarını doğru mu yerinə yetirmiş olur? Yəni, özünə lazım olan qədər kalori qəbul etmiş olurmu da? Bunu valideyn nəzarət eləməlidir. Mən üzr istəyirəm, bir şey soruşaq da biz uşaqdan. Axşam adətən evdə yemək nə vaxt olur? Axşam axırıncı yemək nə vaxt yeyirsiniz? Hamı yığılır, nə vaxt yeyirsiniz yeməyi? 7-də. 7-də. 7-dən sonra yemirsiniz? Yox. Birinci növbədə bütün hər bir bunların hamısını üstələmək üçün valideynlər birinci növbədə özləri öz qidalarını, öz rasionlarını düzəltməlidirlər. Birinci özləri sonra uşaqlar ona uyğun. Əlbəttə, dəstək olmaq üçün mütləq bunu eləmək lazımdır və uşaq görür ki, valideyn məsəl üçün nə yiyir? Və bir çox, sözsüz ki, burada fiziki hərəkətlər lazımdır, tez-tez, məsəl üçün, ailəri üçün yürüyüşlərə çıxmaq lazımdır, uşaq nə görürsə onu da götürür. Yəni bunu tərbiyə eləmək lazımdır, normal həyat tərzini. Hər bir şey, tərbiyədən irəli gəlir birinci növbədə fiziki hərəkətlərdir, qidalanmağına fikir vermək lazımdır, rasionuna və uşaq özü götürüb yiyəcəyini aparmayacaq məktəbə, biz onun çantasına bizə lazım olan, məsəl üçün, yiyəcəyə qoysaq, onun həyat rejimini dəyişmək bizim əlimizdədir. Özdə bir məsələ var ki, burada uşaqlar valideynlərdən daha çox qaydalara riayət eləyəndilər. Yəni, uşaq öyrəndisə, o da onu dərk elədisə, ona riayət eləyəcək. Sözsüz ki, ola bilər indi bəlkə uşaqlar özləri üçün bir içlərində bir şeylər yaşayırlar ki, məndə artıq çəkili var, məsəl üçün, diyetoloq belə dedi. Yox, elə deyil. Məsəl üçün, hər bir xəstəliyi ümumiyyətcə aşırmaq mümkündür. Piylənmə də, məsəl üçün, uşaqlarda bəlli bir yaş dövründə əgər biz biliriksə artıq piylənmə var, biz həkimə müraciət edirik və bunu ümumiyyətcə bu prosesi aşırmaq olar. Məsələn, doktor, gəlin vurğulayaq. Məsələn, xanım qızımızda biraz deyirsiniz, çəki var. Tutalım, qız ya da oğlan, fərqi yoxdur. Onlarda artıq çəki olarsa, bu gələcəkdə onların sağlamlığına nə kimi fəsad verir? Ya da indi onlara nə edir? Yəni? Sözsüz ki, qızardılmış yeməklərdən daha çox istifadə edirlər. Uşaqlarımız sevir kartof qızartmasını və yaxud vəsələrə, toyuq qızartması belə. Bəli, burada sözsüz ki, qanda xolesterin çoxalır və bu sonradan damarların tutulmanı və bir çox gələcəkdə xəstəliklərə yol aça bilir. İndi dadın görməsində gələcəkdə görəcək. Doktor, səhər yeməyinə zəhmət olmasa vurgulayın. Adətən bizim studiyamızda çoxlu sayda diyetoloqlarımız qonaq olublar və bəzən doktorlar səhər yeməyinin tərəfində dururlar, bəziləri deyir, bu vacib deyil. Siz nə deyirsiniz? Səhər yeməyini yemək mütləqdir. Və nə vaxta qədər? Səhər yeməyini yemək. Və saat neçədə olmalıdır? Səhər yeməyini yemək mütləqdir. Saat 10 radələrinə kimi, yəni səhər yeməyi bitməlidir. Biz keçən verilişlərimizdə də yadınızdadırsa, Murad, hətta soruşmaq istəyərdim, artıq buna əməl edirsənmi, yoxsa yox. Çünki ən azından 7 dəfə qidalanmağı və arıqlamağı mən təsdiq elədim ki, bu mümkündür. Saat və rejim hər yerdədir. Vurğuluyuram ki, bu dəqiq olmalıdır. Əslində, mənə sərf eləyən üsuldu. Sizə bəli, elə də demişdiniz zaten. Elə də demişdiniz ki, sizə sərf eləyir. Yəni, bugün də amma görürəm, belə çəki atmışsınız. Yəni, fərq var həqiqətən də. Keçən dəfədən bugünə kimi fərq var. Belə. Çox sağ ol, burasını yaxşı gətirdiniz. Valideynlərdən biri, qəşəng idi. Bir belə deyək, hadisəyə, səhnəyə şahid olmuşdum. Valideynlərdən biri doktorla danışır ki, bəs mənim qızım birinci kursda oxuyurdu, tələbə idi qız övladı. Kifayət qədər çəkili idi. Yəni, öz yaşına görə hətta belə deyək, bəlkə də 25-30 yaş verərdi, bu qədər yaşlı görsədirdi onu. Həmin xanım qız artıq özü nəzarət edərək yeməyini rejimə salmışdı, qaydaya salmışdı və belə deyək, qətiyyən un məmulatları yeməmək şərti ilə meyvə
yaşı var idi Suna xanım? Haradasa 17-18 yaşlarında. Artık o kadar baxın, gözəl özünü arınmamışdı. Dərk eləyir. 17-18 yaşı var. Artık özü bilir ki, bu bunun için ziyandır. Artık təngi nəfəslik, məsəl üçün baş gicəlləmələri, baş ağrıları, bir çox problemlər üzləşir. O, bu onun için çok büyük narahatçılığa getirip çıxartdığı için ve artık kompleks formasına geçir. Çünkü məktəb yaşlarında demək olar ki, hərə bir adla çağırır uşağı. Bu da düzgün bir şey deyil. Məsəl üçün, sinif yoldaşları bunu etməməlidir. Çünkü uşaqlar kompleksi həqiqətən də düşürlər. Ve onu deyim ki, her bir şey bizim elimizdədir. Doktor, yani, aslında burada o yaşda idi ki, valideyn narahat idi öz evladından ki, evladım qətiyyən yağlı heç nə yemir, çörək yemir, yəqin ki, xəstə olacaq. Ancaq o çox yaxşı idi, üzünün rəngi də normal, enerjisi də normal. Çörəyin tərkibində, məsəl üçün, B grup vitaminlər var, hansılar ki, bir çox qidalarda biz onu ala bilmirik. Amma normalda səhər yeməyi olmalıdır. Yəni, çörədən də tamamilə imtina olmaz, belə deyirik mi? Tamamilə doğrudur. Ən azından heç olmasa gün ərzində bir dilim çörəyi mən öz pasiyentlərimə səhər yeməklərində bəli, yazıram. Sözsüz ki, qida rejimində kalori gündəlik olaraq hər kəsin öz fərdi diyet proqramları var və onu hesablayıram. Lazım gələrsə gün ərzində iki dilim çörəyi də belə yiyə bilərlər. Baxır ki, yəni hər kəsin öz fərdi rejimi proqramı var. Yəni, uşaq və böyük olmasına nasıl olmayaraq, hər kəs qidalanmasına diqqət eləməlidir. Uşaqlarda isə bu valideynin öhdəsinə düşür daha çox ki, onların rejimini bir çox hətta nəticələrimiz var, zəhmət olmasın. Bu şəklə baxdıqcadan baxmaq istəyir. Günün günorta vaxtında ona baxın. Ləzzət, həyat onundur, dünya onundur. Bu çəki vecinə deyil, nə bilim, nə heç... Keçiyor biliriz lanslara. Yəni, normalda baxırıq ki, baxın, düzgün qidalanan və düzgün qidalanan. Özü də daha çox uşaqlar, məsəl üçün, onu da deyim ki, qarın nahiyyəsindən ilk öncə, məsəl üçün, qarın şişmiş olur. Bəli, elə də kök sonradan başlayır sinə və yuxarı nahiyyələrdən, üz nahiyyədən kökəlməyə. Burada təbii yiyənlərin faizi ilə təbii yeməyənlərin faizi arasında fərq var. İki qat fərq var. Zəhmət olmasa, o biri slaytlara keçək. Bəli, tamamilə doğrudur. Bunu da demək istəyirəm. Uşaqlarımızın çoxu sevirlər ki, ekran başında, məsəl üçün, əyləşirlər televizyonun önündə və bax, belə bir atışdırmalar eləyirlər. Rejimsiz, sahatsız, bəlli olmayan bir vaxtlarda və özləri də hiss edir. Bu nəinki uşaqlara, böyüklərə də aiddir. Məsələn, adi bir serialı və hansısa bir TV-də bir şeyləri izlədiklərində çərəzlər olur. Çərəzlərin də öz vaxtı var. Bu da bir qəlyanaltıdır. Onlar da qida da orqanizmi gedir də. Hava deyil ki. Yağlar var, karbohidratla, proteinlə zəngindir, qozdur, məsəl üçün, hər biriniz kalorisi var. Ya da popcorn olsun. Deyin belə eləyək də, yenə bir qısa reklam fasiləsinə ayrılacaq. Sol olanlar, Sevinç xanım studiyadadır. Qəbul tarixlərini biz səsləndirdik ki, siz bu fürsətini istifadə edə bilərsiniz. Birazdan yenə deyəcəyik. Diqqətli olursunuz, yaşamaq gözəl davam edəcək. Bizim qonağımız Grant Hospital'dan Sevinç Həsənzadə və mən bir məlumatı səsləndirim ki, sizin də xəbəriniz olsun və bu fürsətdən istifadə edə bilərsiniz. Ayın 15-dən 31-nə qədər 16 yaşı qədər uşaqların həkim tərəfindən qəbul edilməsi konsultasiyalar tam ödənişsiz olacaq. Böyüklərə isə 50% endirim tətbiq olunacaq. Ayın 15-dən 31-nə qədər bu imkandan istifadə edə bilərsiniz. Sevinç xanım, Grant Hospital'da sizin övladlarınızı görməyə bir həkim müayinəsinə hazırdır. Eyni zamanda bu böyüklər də fərqi yoxdur, böyüklər və kiçiklər. Orada bir dənə uşaq da yanı, monitorda. Bizə belə təşhis baxır ki, nə olub? Yediyimizi gözümüzə durur. Nə olub, nə məsələdir? Niyə, nə baxılır? Sənin çörəyini yemişəm. Sənin çörəyini yemişəm, hə? Tamamilə doğrudur. Yəni, nəyisə kəsəndə uşaqdan bu sənə olmaz, bu qədər iyi bəhsindir deyəndə, belə küsmüş formada belə dayanırlar. Buna baxanda oğlum yanma çıxır. Keçək növbəti slaytlara daha tez dəmətdir. Doktor, uşaqları arıqlatmaq daha çətindir deyə bilərik mi? Çətindir, həqiqətən çətindir. Onlar daha mı çətindir? Baxın, psixoloji olaraq yanaşmaq lazımdır hər bir kəsə. Psixoloji yanaşırıq və onların ürəyini almaq lazımdır. Mən istərdim ki, hətta əgər imkan varsa, mənim bir çox pasiyentlərim var, istərdim ki, onlar da efirə zəng vursunlar, əgər mümkündürsə. Yəni, efirə olmuş zəngləri də qəbul edək. Normalda çipsi, popcorn, adi film izləməyə belə getdiklərində hər zaman çalışırlar ki, nəsə mütləq almalıyıq, nəsə mütləq yeməliyik. Bunlar hamısı karbohidratdır, əlavə yağlardır, tamamilə doğrudur. Yəni, bunlar bizə ziyanlıdır. Mən şəxsən elə yerlərdə sudan başqa heç nə götürmürəm.
Çünkü insan ister bir defa doktor aslında bunu diyeyim belki de insanlar oyanarlar ki neyin ile. Çünkü bir defa oturup filme bakırdım ve yanımda tesevvür edeyim. Bir de baktım ki bir deneye kadar çöreği yemişim. Ve onda ayıldım ki demeli benim dikkatim yayılır ve ben ne yediğimi bilmirəm. Aslında bazen uşaqlarda da belli olur. Ümumiyyətlə film izleyen herkes de belli olur. Kompleks sağlığına, hamısı kompleks sağlığına keçir. Nəticələrimiz var buradan. Zəhmət olmasa, nəticələr də göstərək zəhmət olmasa. O ərəfədə kimin sualı varsa eşitmək biz hazırıq onu sevə-sevə. Mən yenə də deyirəm, yəni uşaqlıq dövrünə, ailəlik cümiyyətçə sağlıqlı qıdalama fikir vermək lazımdır. Valideynlər sağlıqlı qıdalandığında ancaq uşaqlar nə görürsə ona deyir. Üzürsən, burada onu da deyim. Bizim evdə uşaqlara mən gözlərini o qədər qorxutmuşdum ki, kalbasa sosiskadan. Hətta onlara yerdim videolar göstərdim ki, onlar necə hazırlanır, neyin yerinədir. Sonra özümüzün ürəyinə düşüb onu almaq istəyəndə bunlar deyirlər ki, ətə bəs onun içində nə var, bu var, o var. Yəni həqiqətən də uşağa yəni o tərbiyə aşılansa, uşaq sabah onu istəməyəcək. Və qorxar, bir zəngimiz də var. Uşaqlarımızdan xahiş eləyə bilərəm valideynlərdən. Əgər o qədər sevirlərsə, məsəl üçün, qamburgeri, onlar tam, məsəl üçün, rasiondan çıxartmırıq, olsun. Məsəl üçün, dərsə gedirlər, hazırlığa gedirlər, vaxtları olmur, yuxusuzluq da olur, arada çox yorğun. Uşaqlar bu saat çox yorğundular, gərgindilər. Deməli, sadəcə bir çörək. İçərinə, məsələn, ev şəraitində hazırlanmış formada suda bişmiş döşəti, onu və tərəvəzlə bu normal ev şəraitində olan qamburger kimi çantalarına qoya bilərlər. Bu, yəni ki, olar. Amma ki, kalbasadır, sosiskadır, belə şeylərdir, nə qədər çox qapsalar. Bir ana əgər fitnesslə məşğuldur, yoga ilə məşğuldursa, demək ki, uşaq da onu görüb, onu istəyir və anlayır. Razıyam sizinlə. Son zamanlarda məndən bəlkə də çox yürüyüş eləni yoxdur. Oğlumu məcbur etmirdim və artıq məcbur etmişəm. Bir dəfə özümlə sadəcə xahiş elədim, məndən gəlsin. Gəldikdən sonra artıq özüm mənə deyir, mən də gedə bilərəm səndən. Baxın, artıq bunu sevmiş, anlamış ki, o qədər də çətin deyil. Ən azından bir saat yürüyüş, bir saat da geri dönüş. Yəni, iki saatlıq yürüyüşümüz oldu, çox sevindi. Doktor, bir zəngimiz var, gəl, neşdə zəhmət olmasa. Hətə birlikdə vaxt keçirmiş olursunuz. Xahiş edirəm. Alo. Salam, hər vaxtınız Salam, eləyirəm həkimimizdə. Təşəkkür eləyirik, buyurun. Təşəkkür eləyirik, buyurun. Həkimimizə bir sualım var. Təbii ki, buyurun. Həkim, mənim oğlumun 19 yaşı var. Elə bir ki, bir dəfə, haradasa bir ayımından qabaq, analiz vermişəm şəkərindən, 4.4 çıxıbdır. Amma dəhşət dərəcə su içir. Bax, bir vedrə suyu qoyu yanına, çəkəcək başına. Əgər insulin, məsəl üçün, insulin aclıq və toxluğu da yoxlayın, zəhməti olmasa. Orada əgər insulin, məsələn, Həttən, bir var normadal, məsəl üçün, onun əgər rezistentliyini yoxlasaq, yüksək çıxırsa, şəkər demək deyil. Yəni, ümumiyyətcə, bir müalicə yazmış oluruq. Sözsüz ki, buna endokrinoloq da baxacaq. Leyla xan, mən şəxsən sizin uşağınızı pulsuz qəbul edəcəm, 19 yaşı olmağına baxmayaraq. Gəlin Grant Hospitala, çox gözəl endokrinoloq həkimlərimiz var, mənlə bir yerdə. Uşağınıza qıda proqramı yazaq və bunu sözsüz ki, indi demək olmur və ətraflı müzakirə eləyək və ya imkansı problemləri var, aradan götürmüş olacaq. Malicə yazmaq lazımdır. Oğlu dedi, səhv etmirəmsə. Hə, o qardaşı götürüb gedirsiniz, qrantum sala. 19 yaşı var, dedi. Vəli, belə bir problemi var. Bunu sözsüz ki, kökündən araşdırmaq lazımdır. Aydın, 11-17 qısa nömrəsinin yeri gəlmişkən, zəng vurub, siz ətrafını soruşa bilərsiniz. Analizlər olacaq, xüsusən analizlər. O analizlərin hamısından keçməlidir ki, müəyyən bir oradan araşdırmalar aparaq. Bu rasionun bölünməsi Sözsüz ki, vitaminlərimizdir, proteinlə zəngil, zülanla zəngil olan qidalarımız var, süd məhsullarıdır, çörək məhsullarıdır, B qrup vitaminlərdir və tərəvəzli, məsəl üçün, məhsullarımızdır. Bunlar sadəcə bir rəsim olaraq. Bunlar nəticələrdir, eləmi? Bəli, mən bu nəticə, deməli, 10 gün ərzində 5 kiloqram çəki atmış türk vətəndaşıdır, bəli, Mehmet Çöl. Deməli, bundan sonraki nəticəni verin, zəhmət olmasa. Cəmi 10 günə 5 kiloqram arıqlayıb. 5 kiloqram arıqladı. Bugünkü gündə həqiqətən, indi bilməm, o qədər bir şeylər görürsünüz ya yox, indi bəlkə şəkil olur, həm uğurlu alınır, uğursuz alınır. Amma realda doğrudan da mənfi 12 kiloqram bu uşaq arıqlayıbdır və bir ay keçib üstündən. Biz demək olar ki, dost olmuşuq, bir arkadaş olmuşuq. Mən onun bu şəkili yox, geri fırlayın, zəhmət olmasa, geri. Geriyə o uşaqla zəhmət olmasa söhbətinizi qutaraq. 12 kiloqram bir aya arıqlaya bilib. 12 kiloqram arıqlaya bilibdir və deməli, onun ilk gəldiyi gün mənim yadımdadır.
Yox, öncə zəhmət olmasa. 12 kiloqram. 12 kiloqram arıqlayıbdır və inanın ki, necə mən dedim Leyla xanım, gəlin mən uşağınızı məsəl üçün pulsuz qəbul edəcəm. Mən bu uşaq mənə zəng elədilər Grant Hospitaldan və çağırdılar. Gəldim, gördüm ki, 16 yaşında bir uşaqdır. Özü sərbəst gəlmiş. Baxın, artıq özü dərk etmiş ki, çox əziyyət çəkir. Və ilk öncə tək gəldiyi üçün təəccübləndim. Çünki ən azından bir valideynlə də söhbət. Bəli, tək gəlib. Özü tək mənim yanıma yox. Bütün diyetoloqlarımızı araşdırıb, sonradan yanıma gəlmiş. Hətta mənim bir müəllimim var. Müəyyən bir kurslarda dərs keçmiş. Həmin həkimin də adını çəkdi, yanına getmişdi. Və sonradan gedəndə dedim ki, doktor, belə bir pasiyentiniz olmuşdu mu? Dedi, bəli, gəlmişdi. Çox analizlər olun. Görünür, maddi cəhəti çatmamışdı. Biz neynədik? Psixoloji olaraq mən əgər həmin günü desəydim, sənin maddi cəhətdən durumun çatmır və sən gedə bilərsən, o böyük bir həyal kırıqlığına uğrayacaq. Doğrudan da çox pis vəziyyətə düşəcəkdi. 16 yaşı var. Və mən ona dəstək oldum, kömək elədim. Həqiqətən də analizlərini hər dəfə imkan etdikcə vermiş olduq. Və nəticə əldə elədik. Bir və davam edir. Çox məsuliyyətdir. Hətta dərsləri başlayanda deyir ki, mən artıq dərsə gedəcəm. İndi artıq necə eləməliyəm? Bunu soruşdu və qida, məsəl üçün, rejimi, proqramını biz dəyişmiş olduq. Ona uyğun yazdıq. Bəli, əvvəlcə tam başqa idi, indi tam başqadır. Və hər dəfəsində çox həvəslə gəlir. Bugünkü gündə də gözəl ki, bir yeniyetmə sağlamlığı üçün bu qədər narahat olur. Mən çox sevmək, ona kömək eləmək. Bu sinə nahiyəsində artıq yüngül biraz sallamalar var və qarın nahiyəsində o qədər yoxdur. Yəni, yenə daha arıqlamalıdır. Bu, indi tam olaraq nəticə... Hələ davam edir. Sözsüz, göz önündə daha gözəl nəticə görünür. Çox böyük fərq var. Onun üçün deyir, neyinə məliyəm? Dedim, artıq zamanıdır, biraz idmanla məşğulma. Hansı fitness proqramları, idmana getməyə imkanım yoxdur dediyində də, hansı idman hərəkətləri eləməkdir, onu da biz yazırıq. O sürat, nə edir bilər bunlar? Bəli, növbəti şəklimizdə. Dəyişin dostlar. Bundan öncə kök şəkil zəhmət olmasa. Hə, bayaq ki, o kök variantını biz əslində bayaq üstündən keçəndə gördük. Görürsünüz, yəni normaldır, əslində bu mənim oğlumdur. Bəy. Keçən dəvə də bir hissədə yəni verdik, bu mənim oğlumdur. Oğlumdur, amma həqiqətən də arıqlayıbdır. Deməli, həmişə də əziyyət çəkirik. Qida həmişə bizim üçün böyük bir problemdir. Amma mütləq həftədə 3 dəfə, 4 dəfə idman proqramları var. Və getmək istəmədiklərinə başa düşürəm, ən azından 7-in yarısında evə gəlir və 7-də idmana gedir. Getmək istəmir, mən onu anlayıram, amma getdikdə sevinir. Niyə? Çünki bütün enerjisini artıq orada israf etmiş olur və hamını görür, həvəslənir. Məsələn, ən azından çoxumuz kalor itiririk. Yəni, o anda mən ona dəstək olmuş oluram. Sonraki nəticəni verin, sadəcə 5 kiloqram çəki atmaqla üzdə, sinədə, məsəl üçün, çox böyük dəyişiklər. Eyni köynəyi qeyndirmişəm ki, yəni bu həqiqətən də belədir, hamı inansın buna. Üz nahiyyədə və bu uşaqdır, yəni ki, görüntü 5 kiloqramda çox böyük fərq olur. Çox fərq olur. Hətta böyüklərdə belə. Gəlin keçək lokal piyləməyə, bundan sonraki nəticələrə böyükdə. Məsələn, özür istəyirəm, bir şey də soruşum. Məsələn, bir aya 5 kiloqram bu, eyni zamanda az göstərici deyil. Uşaq orqanizminin bu qədər çəkin bir aya atmasının zərəri ola bilərmi ona? Yox, heç bir ziyanı. Yəni, bu qədər çox çəki atmasını. Normaldir, yəni 3 kilo, 4 kilo, 5 kilo. Sözsüz ki, əgər sağlam uşaqdırsa, yəni normalda biz heç bir şeyə əsirgəməmişik. Saatla dediyim rejimlərdə qəyyənaltısı və ev xörəyinə çalışıb gəlsin evdə yeməyə. Bəli, orada qətiyyən qadağan, özü bilirsiniz, deyinəmişəm, getmişəm orada. Bütün satıcılarla danışmışam ki, mənim oğluma, bəli, heç bir şey, yəni ki, verməyin həqiqətən. Hətta satıcımız çox kökdür və xahiş edib ki, mənə diyet proqramı ver və onu vermişəm. Artıq başlamışıq. Mən çox xahiş edirəm, bizim bir dostumuz var. Reallıq danışaq da, real olan şərifətlərdən danışaq həqiqətən. Hətta sizin burada kamera çəkəniniz də var, çox çəkidən aşağıdır və yadından çıxartmadı. Yenə də mənə söz vermişdim, qida proqramı istəyirdim, onun üçün göndərdim və indi başlamalıdır, səhv etmirəmsə, çəkisini artırmağa. Bir çəmur edir. Bəli, bəli. Sonrasının zəhmət olması. Daha başqa nəticələrimiz var, lokal piyələnmədən danışmaq istəyirəm. Bizim dostlar, vaxtımız nə qədərdir? Biz digər qonağımızı da birazdan dəvət edəcəyik. Təxminən bir dəqiqə ərzində, bunlar nümunələrdir ki,
Fərqlə 12 kilogram 3 həftəyə. Artıq hətta 14-dür. Artıq xanım yenə davam edir. Bu 2 gün öncə gəldiyi şəkildir. Artıq burada bel nahiyəsində çox yox, geri fırlaya zəhmət olmasa, geri zəhmət olmasa. Yəni tez verdilər slaytları. O xanım da ən sevdiyim pasientlərimdən biridir həqiqətən. Çox köməkli oldum və demək olar ki, davam edirik yenə də. Demək olar ki, hardasa 14 kiloqram artıq çəki dayanıb. Çəki dayanıb az-az atır. 500 qramba belə atır. Və deyir ki, niyə belə? Axırıncı dəfə bir aylıq proqram verdim. Dedi, bəlkə öncəkini eləyim belə. Amma burada hərəkətsizlik də var. Sözsüz ki, burada başqa idman proqramlar imkan yoxsa, evdə də ev şəraitində də, məsəl üçün, bunu eləyə bilərlər. Lokal piyləmə bundan sonraki xanımdadır. Zəhmət olmasa onu göstərsinlər. Amma biz təəssüf ki, bir on kiçik nümunə göstərək, sonra keçək. Bunu mən sübut eləmək istəyirəm ki, bütün xanımlar gəldiklərində ilk öncə deyirlər, niyə mən arıqlamaq istəyirəm, amma üzüm çox arıqdır, aşağı nahiyədən, baldırlardan, məsəl üçün, yan nahiyələrdən çox çəki çox olduğu üçün və istəyirlər ki, əksinə, üz qalsın aşağı nahiyədən. Bu da mümkündür. Və yaxud da əksinə, bu xanım da necə idi, gəldi və dedi ki, mən sinə nahiyədən, yuxarıdan, üzdən çox arıqdır, üzünü istəmədik verək. Deməli, bu nahiyədə çox, məsəl üçün, piyləmə var idi və getdikcə görürsünüz nəticəni. Olduğu kimi qaldı, 9 kiloqram az deyil. Bu çəki, baxın, figura cəhətdən normal, yuxarı nahiyə istədiyi nəticəni alıbdır, istədiyi əlbisələri artıq geyinə bilir və... Yenə də bayaq sizin dediyiniz üsulla, yeyə-yeyə eyni zamanda. Həmin rejimlə, həmin proqramla, sözsüz ki, onun özünün xüsusi proqramı var. Bu, lokal piylənmədir. Yəni, hansı nahiyə toplanırsa, o nahiyədən də piy gedir. Doktorum, indi digər qonağımız var və o ilə də uşaqlarla bağlı danışacaq. Təşəkkür edirik sizə. Sizə sağ olun. Alqışlayaq, dostlar. Diyetologlar çoxdur, amma yeməkdən imtina yox. Əslində, yeyə-yeyə aralıqlayın deyənlər daha çox insana ümid verir. Təşəkkür edirik, minnətdarıq. İlahə xanımı dəvət edirik studiyaya. İlahə, sən də buyursun. Çox sağ olun.